Yaxın zamanda Rusiya kadr çatışmazlığı ilə üzləşəcək. Bu boşluğu isə əmək miqrantları hesabına doldurmaq mümkün olacaq. Bu sözləri Prezident Vladimir Putin Rusiya Sənayeçilər və Sahibkarlar Birliyinin qurultayında deyib. Dövlət başçısı məsələnin həlli üçün fərqli yanaşmalara ehtiyac olduğunu bəyan edib. Ekspertlərin hesablamalarına görə Rusiya yaxın illərdə kadr və ixtisaslaşma çatışmazlığı ilə üzləşəcək və sözsüz ki, bunu mexaniki olaraq əmək miqrasiyası xaricdən aşağı ixtisaslı işçi qüvvəsinin gətirilməsi hesabına aradan qaldırmaq mümkün deyil. Bu problemi həll etməyəcək. Bizim başqa yanaşmalara ehtiyacımız var.